Salamlar, hər vaxtınız xeyir olsun, əziz, hörmətli izləyənlər. Bugünləri yeni bir proqramla sizin xidmətinizə gəlmişik. Bu proqram İranda baş verən olaylar və gündəmdə olan məsələlər haqqında danışacaq. Xüsusilə İranın vəziyyətinə, İranın durumundan və İranın vəziyyəti hara gedir. Bu haqda Ayı Düşdür Yahya ilə sizin xidmətinizdə olacaq. Keçən həftə Ayı rəisi bir iddia amarlar verdi. O amarlar nə qədər vaqe idi, nə qədər onun üstündə təkid eləmək olar və həmçinin Xamenei'nin ondan sonra danışmağı və Bərcan məsələsi. Bunlar hamısı İranın və doların üstə getməyi. Hər halda bunlar bir olaylar idi. Əlbəttə bunun haşiyəsində Əraqda gedən proseslər də var idi. Əraqda olan mövzular çox gərgin bir vəziyyət müqtədasət və orada İranın əleyhinə verilən şuar. Əlbəttə, bunların üstündə çox təkid eləməyəcəyik. Xarici məsələlərin üstündə çox istəmirik təkid edək. Əlbəttə, ayı düşdür məsləhət bilsə qətən bu mövzuya da işarə edərlər və İrana qarşı dünyada bir belə qarşı durma gedir. Bu hara gedəcək və nə olacaq elə bu haqda ayı düşdür Yahya'yı eşidək. Mən çox istəmirəm vaxtımızı alaq, çünki ayı düşdür Yahya'yı bu haqda sahib nəzərdir. Mən elə istərdim bilafasilə sözü verəm. Daha lazım deyir ayı düşdür, hər həftə bizim qonağımız olurlar və təşrif gətirirlər, sağ olsunlar bu məsələləri və informasiyanı bizim millətimizə, xalqımıza verirlər. Ayı düşdür elə siz buyurun. Çox təşəkkür edirəm, cənab Süleym müəllim. Mən də sizin xidmətinizə və bizi tamaşa edənlərin xidmətinə hamısını salam arz edirəm. Eyni zamanda gözəl günlər, gözəl bir gələcək hamımız üçün olsun və söhbətimizə davam edəyək. Müqəddəmədə buyurduğunuz kimi çox həssas bir həftə geçirdik. Həftənin başından etibarən çox olaylı hadisələr oldu. Yenə düzgün işarə elədiyiniz kimi İraqda da bir hadisələr oldu. İraqın hadisələri İranın hadisələrinə zaten bağlıdır. Yəni İraqda olan cərəyanlar İran hadisələrinə bağlıdır. Ona da işarə edilir. Amma İranda nə oldu bu həftə? Birdən birə yenə də Ayətullah Xairinin istefası ki, bəli, həqiqətən zatda bir sabiqəsi olmayan bir işçi idi və analoqu olmayan bir hadisə. Bəli. Bəli, o ayı hayrının birdən bir özünü bazışa seyləm eləməsi, bəli, böyük bir hadisədir. Zaten bilirsiniz ki, Muqtədə Sədr də əslində söhbətimiz İraqa çəkdi, hədəfimiz İran idi. Muqtədə Sədr... Bəli, istədik onlara haşiyədə bir elə quzara bir... Bəli, Muqtədə Sədr zaten bütün taktikləri də o istiqamətliydi. Hani birinci gün mən artıq siyasətdən özümü ayrı rəhb bir daha siyasətə qatılmayacaq. Bu işlərin hamısı taktik idi. Ayı Muqtədə Sədr zaten bu işlərdən qabaqcada görmüşdü. Yenə görəcək. Siyasətdən ayrılmaq mümkün deyil onun üçün. Fəqət mənə belə gəlir ki, ayı Muqtədə Sədr İranda olan vilayətə fərq peşindədir. İranı yansıtmaq istəmir. Amma İranda olan o nizam, ona bənziyən bir nizamın olması və eyni zamanda Muqtədə Sədrin də vəli fərqi seçilməsi niyyətindədir. Gerçi bu İraqda olar olmaz, böyük bir hadisədir, böyük bir pişmanlıq olunmur. Yəni, bəlli də olmaz ki, belə vəziyyət qabağa gəlib gəlməyəcək. Amma vaqiyyət budur ki, İraq, ayı Süleymani, bilirsiniz ki, 8 il İran ilə İraq müharibə ediblər. 8 il müharibədən sonra Ayətullah Xumeyni üçün o müharibə bir nemət idi. Bilmirəm, bilmirəm, dünyada harada görülüb ki, bir cəng birinə nemət olar. Amma Xumeyni üçün nemət idi. Çünki yüz minlərcə insan, cavan, balaca uşaq, uşaq yaşda cavanlarımız yox oldular, öldülər. Bilmirəm, orada
bir sürü ittiler, itkin düştüler falan. Bunların hamısı Ay Khomeini için nimet oldu. Belli de nimet oldu. Çünkü Ay Khomeini eleyebildiği rahatlığıyla muhalifleri serbest edersin. Muhalifleri meydandan hamısını temizlensin ve özüne göre bir mesela bir paytaxt bir büyük bir tersi teşkilat kursun. Onların belli yeterli de işine devam edersin. Ondan sonra İran'ın müdahale, İran'ın müdahaleleri kurtarmadı. Bilirsiniz ki Ali Kasım Süleymani Irak'ta bir kuvvet kurdu. O kuvvetin de adı Haşdu Şabi'ydi. Haşdu Şabi İran'da sipah kutsa benzeyen bir sipahdı. Ve Cenab-ı Süleymani bilirsiniz ki Haşdu Şabi'nin kuruluşunda zaten bütün İran'da İran'ın pullarıydı. Hani yadınızda olsa Khamenei, Ahmet'in zamanı birdenbire Adil Azer var idi. Adil Azer Divan-ı Muhasibat'ın müdürüydü. Evet. Divan-ı Muhasibat'ın işi bütçenin hara gittiği, harada haşlandığı ve İran'da bu pullar harada haşlanır onu takip eder. Onu dalınca gider görsün bu pullar harada haşlanır. Adil Azer geçen de vefat edildi bir içerisinde bak. Bir söz dedi. Dedi 800 milyar dolarımız itip biz bunu tapamıyoruz. Bilmiyoruz yukarıdaydı. Ama bu pullar inan ki o Haşdu Şabi için kaçlandı. Ve Sipah-ı Kudüs için kaçlandı. Haşdu Şabi için kaçlandı. Ve orada bir Haşdu Şabi giydirildi. Giydirildi yine Sipah-ı Kudüs için. Hedef de buydu ki İran İngilabı orada sadır olsun. Ve orada yavaş yavaş İran tipi, İran sistemine benzer bir sistem kurulsun. Ama gafil bundan ki Irak'ta bilhassa muhalefet de vardı. İllerce memleketi Sünniler idare edilmiş edipler. Ve onların muhalefetiyle Kürtlerin muhalefeti koymadı. Bunlar Khomeini hedefine yetişsin ve yani manzur Kasım Süleyman'ın hedefine yetişsin veya Sipah-ı Kudüs veya Haşdu Şabi hedefine yetişsin. Ama memlekette bir kutup bendi oldu. Yani değişik nirolar, değişik güçler, değişik kuvvetler özlerine göre değişik yerlerde sakin oldular ve hakimiyetlerini kurdular. Ve bu olan hakimiyet ister ister onların mallaları içerisinde Ayetullah Necef'te de bile tersini gösterdi. Yalnız orada bir şey mesele var. Ay Sistanı'nın birisi büyük bir müştehitti. Ve demek olar ki Arap Şiyelerinin çoğu onunla taklit edilir. Ayetullah Sistani'den taklit. Ayetullah Sistani de umumen sünneti bir adamdı. Siyasetle çok ilgilenmir. Ama bu cevanlar muktedasat kimi adamlar ki bunlar çoğu Havuz-i Elmi'yi onda tahsil edildiler. Bunlar berhalafı Ayetullah Sistani üstünde siyasette özlerini göstersinler ve kudret sahibi olsunlar. Ve o elbette Sadr ailesi ağaya düştür. Elbette Sadr ailesi. Sadr ailesi özü elə müctehidin kənarında həmişə bunlar siyasətdən əlaqədar olur. Bəli, siyasətin içi olublar. Və ona görə Sadr silahlı qüvvətləri var bunların hamısının. Bunların bəli. Ve ondan zaten sonra bütün kurulan hükümetler de şeyde, devletler ve hükümetler Irak'ta aşağı yukarı hamısı İran için bir şeydiler. Yani mesela İran'a yakınlıklarıyla tanınırdılar. İndişir-i Nüfus Vezir de bile İran'ın yakınlığıyla tanınır. Ama gittikçe Muqtada Sadr ayağını yerde möhkemleştirdi. Ve 9 ay bundan kabak bir intihabat oldu. Bu intihabatta Ağay Muqtada Sadr hamiden çok nemayende meclise gönderebildi. Elbette bu bir tane sizin xidmət üzere bir şey arz edeyim. O da budur ki, nasyonalizmi ərəbini bu toğamba o fiqahati milli ki Nəcəf hegemonisinin altındadır. Onu bu iman edir. Ve bunun qabağında hətta ağayı zadın ki Ayetullah Hayrinin ki
bunun dədəsinin vasitəsilə Huzi ilmiyeyi qumda bunu ora mənsub eləməklə müştehit kimi, yəni bir dənə ruhani, vala məqam bir ruhaniyyət kimi orada o cadın o inhisarı mərcəiyyəti qumu sındırmaq karakteri daşıyırdı. Bu şeydə həmişə Nəcəf və onun istifası da, Nəcəf qət elə sözü, onun istifası da Xamenei'nin bir icbar şəxsən özünün zadınla dəsturunla ki zadıydı, bu da istəyirdi əməllən o sədri sındırmaq karakteri daşıyırdı. Yəni sədrin hegemonisinin altında bir nəfər ki müctəhid olmuşdu ailəsinin təsirində və onu orada sındırmaqla və amma bir dənə suuti verdi. O suuti də bilirsiniz nə idi? O suuti də bu idi ki məndən təqlid edənlər Xamenei'dən təqlid eləsinlər. Bəli, əlbəttə bu bilirsiniz ki bu ümumən Muqtada Sədr bir xatırın ki, eləyə bilsin, gücün çox azsın, kuvvetin çox azsın, İran müxalifətə başladı. İranla ciddi müxalifətə başladı və müxalifəti də bu idi ki, bizim iç işlərimizə qarışmıyor. Biz hətta bilirsiniz ki, bu konusunda... Həmin ki, o nasionalizm ərəbdən gəlir. Bravo, elə mənim də mənzurum o da, tək nasionalizm ərəb deyil, kütləri də arkasına aldı. Kütlər də Əlbəttə bu həmrahi eləmədi də kütlər bu hərəkətdə. Bu hərəkətə həmrahi eləmədi, amma kütləri də, kütlərin də bir qısmını... Kütlər sünnəti şiələrlə çatdılar. Nə cür deyim, irtibat orqanik varlarıdır. Bu məclisdə olan, məclisdə olan nümayəndələrin çoxunu sünni nümayəndələri də bunlar vaxt ki protest edirdilər. Muqtada Sədrin nümayəndələri, onlar da bunlarla birlikdə eşiyə çıxırdılar. Eşiyə çıxdıqları üçün də bir dövlət təşkil tapanmırdı. Yəni bir nüfuz vəzir olmurdu, eləyənmirdilər. Muqtada Sədrin hədəfi bu idi ki, bir daha intifabata gedilsin, ikinci intifabat olsa, o daha da qüvvətin qüvvətin. Ay, düşün, bunun elə bir az ələyəqin yığaq. Yəni, istəyəm deyəm ki, bunun hədəfi dediyiniz kimi, nasionalizm ərəblə İraq şiələrini birləşdirib Nəcəf və Hovuzəsinin Nəcəf Hovuzəsi ilə Qum Hovuzəsi həmişə ixtilaf halindəydi. Zaten Nəcəf bundan narahat rəqabət, rəqabət deyək ixtilaf yox belə. Bəli dediydi mənim muğiyyətim. Əlbəttə bilirsiniz, Hovuzi Elmiye Nəcəf həmişə bir halət-i inzivacəri və sofikəri xarakter daşıyır. Siyasətdən biraz həmişə çalışıblar ki, əlbəttə bir iddiası sədri kimi o siyasətə dalınca gedib, o ayrı bir məsələ. Amma ümumiyyətlə, Ayətullah Xoyi, Ayətullah Sistani, ondan sonra belə çox zatlar. İran da ehoz etmir bunda, Xumeynidən qaba, ümumən sünnətə mallılar. Çox siyasət önəmli. Düzdür. Tamamən düzdür. Əlbəttə bir cinah var idi. O cinah ki təqribən Xamenei'nin Xumeyninin fikrinə, təfəkkürünə yaxın adamlar. Məsələn Ayətullah Meşkini idi. Ondan sonra Ayətullah Muntəzir idi. Ayətullah Taliqani idi. Təqribən bunlar bir teyfi Ruşən fikri idi ki bunlar təcəddüdgərə sayılırdılar. Hətta o ruhaniyyunun sünnəti ilə həmişə bunlar dərcir olurdular. Məsələn, o kitab-ı Şəhid-i Cavid-də, Şəhid-i Cavid-də bunları təkfir elədilər. Humzədən qovdular Ayətullah Meşkinini, hətta bunlar qovdular Ayətullah Meşkinini, hətta meymun, o təkamülü insan xüsusunda meymunla əmələ gəlməyi bir dənə kitab yazıbdır, maraqlıdır. Əcəb. Hə, ona görə o Şəhid-i Cavid-də ki, ağayı Nəcəf Abadi, Ayətullah Ənsariyə Nəcəf Abadi, hə, onu yazmışdı ki,
ilmi imamet, eğer hakikaten İmam Hüseyin eğer bilirdiyse ben gitmiş cedeciyem öleceğe, bu nefsi katledipti. Öyle. Katli nefs yani özü öz hudkuş edipti. Şehram. İzzat da bəli. Bu pas bu cinayet iş görüptü, bu Allah'ın yolundan çıkıptı. Çapıptı bəli. Bəli. Burada bu mesele gelirdi ilmi imamet ki deyirlər, ilmi imameti binəhvi zadın altına aparırdı, sorğunun altına aparırdı. Və burdaydı ki ilmi imamete aparanda zaddan o sünneti ruhaniyyətdən ki əccümlə ayetullah şəriət mədari idi, ondan sonra misbahı yazdı idi, ondan hətta misbahı yazdı bunları ki kafir bilirdi. Hətta Seyyid Əhməd Xumeyni gəlib Hovzi-i İrmiyyədə su içibdi, ondan sonra deyiblər apar o livana qusunu ver gətirginə. Deyiblər nə Seyyid Əhməd istedir, nə deyib o mundardı. Onu aparın, təmizliyin gətirin. Yəni, hətta bunları elə o zatı bilirdi. Hər halda bunlar burada bir şey de işarə edək, Cənab Süleymanı. Madam siz əlbəttə məlumatınız məndən çox. Yox, mənim o Hüseynə üçün bizim ailəmizin irtibatı olduğu üçün mən bu xüsusda bir şey də sizin xidmətinizdə deyim ki, iki dənə mövzu var burada. Biri budur ki, Muqtədə Sədr niyə indi? İndi ki, İranda mətrəhdir ki, Ayə Xameneydən sonra Muqtəba Xameneyi muhtəmələn Vəli Fəqih seçiləcək. Tam doğrudur. Bu, orada təsiri var. Yəni, Zadun Muqtədə Sədr aşağı yukarı Muqtəbə ilə yaş etibarilə aşağı yukarı eyni yaşlardır. Bu bir. İkincisi məsələ, çox mühim məsələ budur ki, əcəba Xameneyinin yəni əlamətlər, işarətlər budur ki, Xameneyi gerçəkdən axır günlərin yaşayır, yəni əcəb vağən Xameneyi istəyir ki, oğlu onun mesela yolunu devam edersin ki hiçbir zaman Xameneyinin yolunu oğlu devam edemeyebilir çünkü hiç insan birbirine benzemez. Yani zaman değişir. Zaman değiştiği için mutlaka hatta Muqtəbə Xameneyi de iş başına gelse bile belli şu ayrı yol seçecek. Biz Rıza Şah ile Mehmet Rıza Şah qədəbalıydılar. Ama Mehmet Rıza Şah'ın yolu ile Rıza Şah'ın yolu çok farklıydı. Yani ikisi de apayrı yollar yedirdiler. Ona göre bu belki eyni olmayabilir. O adı dördü, ayı düştür. İlləti bu idi ki, Mehmet Rıza gidip Avropada oxumuşdu. Mehmet Rıza Besavad, Rıza Şah Besavad idi. Ama Rıza Şah'ın Besavadlığı ile Mehmet Rıza'dan bazı şeylerde daha mütərəqqiydi. Elbette. Yani fərz ediyor ki, heç bir imtiyaz mallıları vermedi. O biraz diktatoriyyə vermədi. Muhammed Rıza mullalara imtiyaz verdi. Ağay şəriətiyə imkan verdi. Şəriətiyə kursu verdi ki, şəriət çıxsın, danışsın. Hətta söhbət bu idi ki, şəriəti danışsın ki, cavanlar, danışqanı cavanlar sola girayiş tapmasınlar, marksizmə girayiş tapmasınlar. İslam'a girer kitapsınlar. Elbette bu, burada nəqşi umdə bu hərəkətdə Əncümən-i Hüccətiyyənin öhdəsində düşür. Savaşdan o zadı eləyən məsələlər ki var idi, misbahiyyət. Hətta Ayətullah Quddusi ki terör oldu, bu savaşı nümayəndəsi idi Xovzi-i Elmiyi də və Mədrəsi-i Həqqani də. Mədrəsi-i Həqqani o mədrəsə idi ki, Misbah-ı Yəzdi, əlbəttə mən Misbah-ı Yəzdiyə Misbah-ı Yəzidi deyirəm. Allah lənət eləsin ona, çox Timsah-ı Yəzdi dedim onlar. Timsah da deyirlər, əlbəttə Misbah-ı Yəzidi bu o zadın behiştini zadı mədrəsədən çıxartdı.
Ben Huzi Emmiye'de çıkıyor. Bunlar çok büyük bir neyse, zor. burada da bir cümlede diyeyim, buradan bağlayayım. Bu rejimin bence en büyük faydası bu olup ki Huzi ilmiyeni huzalıktan çıkardı. Mahiyetin yok. Mahiyet ruhaniyeti koyup ortaya. Bravo. Yani mahiyet bilirsiniz ki Huzi ilmiye bu. Bilahare millet tarafından, insanlar tarafından mali finansı olurdu. Pullar yağırdı orada. Şimdi bu mallıların çokunu hükümet adam edeyim. Ve bu mallıların derameti, gelirleri, imkanatı hükümet tarafındandır. Hatta ayetullahların bile gelirleri, imkanları bilirsiniz mi? Ay Nasir-i Mekarim-i Şirazi diğerler imparatoru şeker, padişahı şeker. Yani ben onun bu sultanı şeker. Yani huzi ilmi yani huzalıktan çıkardıklar. Ona göre de ayrı bir mana veripler ona. Ve bunun hara gelir? Bu özü bir ayrı. Elbette vardılar. Huzede bir iddeler vardı. Bu huziye çekmeyipler. Bu hakimiyetin mesela Ayetullah Vahidi Khorasani kimi mullalar vardılar ki bunların zat eləməyiblər, deməyin kabul eləməyiblər və bunların xətməşiləri və xətti fikirləri bunlarla tamamen zatdır, zaviyyəsi vardı. Amma bir dənə ayı düşdür, bir dənə də kəlmə, mən deyim xudafizdə şək bu məsələ ilə Nadirşah zat eləyəndə mullalar gəldi ki, İsfahan'da bir de gördü bir 200-300 molla vardı. Dedi ki siz ne işiyordunuz? Dedi ki biz zat ediyoruz, dua ediyoruz. Dedi ne duası ediyoruz? Dedi sultanı biz dua ediyoruz zat. Dedi ki özü sormayıp be. Eğer siz zat idi, ne mene o Afganlıların kabağında zatı dua ediyoruz koymuyoruz. Dedi de bunları basın eşince koymuyor. Zat eyledi. Şimdi eğilen o meseledi. Hani? Vakti Mehmet Bakır'ı meclisinin dedesi Maksud Derviş milleti ki dün bunu serçeliyün zatda nedir Google'de görəcəsiz bəradəran-ı şerli şerli kardeşleri bunu zatdan kampaniyi şərq tərəfindən gətirdilər. Ve bu ruhaniyeti bize galip elediler. O Şii'li cici, o Şii'li cici indişin Türkiye'de vardı ve Alevicilik, ondan dışında Osmanlı Şahı'nın Şah Tehmasib'e yazdığı mektup ortadadır. Şah Tehmasib'e yazır ki, ben seni tebrik ederim ki, sen indi Şii'li yolunu tapırsan. Dikkat edersen. Elbette gene de İngiliz'in o Huzi Elmiye'de Seyyid Ahmet-i Kesrevi de o meşrutiyyette bu külüçlü mollalar değiller. O çok üzül istedim. Yani hatta bunlar xatana da olmamışmış. Demek İngiliz'in mevcutlarıymış. Huzi Elmiye'de köşek mollalı okuyublar. Onunla abakaba salıbdılar. Onunla falan eləyiblər. Ve bu Muhammed Bakır Meclisi 124 cilt kitap yazıb. Hərəsi 2300 səhifə. Zat nədir? Ağayı Qumi zat yazıbdır. Məfatihul Cinan. Deyişdin qapısı. Mən ona deyirəm ki Məfatihul Cunun. Yəni dəllicin qapısı. Bu məfatihulcunun da ayıb düşdür. Bir adam, normal adam 24 saati namaz qıla, heç iş görməyəz, tuvalete də getməyəz, onun dəs namazı da zad olmayaz. Bu namazı yomiyyə ki deyir, o məclisi orada yazır, qumi yazır, o qumi onu qutara bilməz. Bəli. Yəni, biraz da gerekse Allah'tan saat borcalı diye Allah. Biraz bu 24 saati biraz alır.
artırıyor. Sanırım ufakları yerine getiriyor. Yani bu kadar hurafa, cinayet, facia, duvalık, tilism, nem cincirlik, mincirlik, hamısı bu mollalar getiriyor. İngiliz'in tövbesidir bunlar bize. Xumeyni'nin hindiz adı çıxır ki, esrarı məhrəmanəsi çıxır ki, Allah bu zatdan Amerika'dan pul alırmış elə bu çöpeyoloji. Bunlar komünizmin qabağında bunları gətirdilər, bu qalib elədilər bizə. Biz demirik ki, hələ burada komünizm yaxçıdır ya pisdir, amma bu xurafatı, bu ərazifi, məsələn, dedilər, inqilabi komünisti zad olur və məxsusən bədə zad məsələyi Əfqanistan ki, orada din faktoru böyütdülər və din faktoru heç zadı Əfqanlılar heç təharəti bilmirlər nə cür eləyərlər, təharəti başarmırlar, su tapırlar təharət eləmə. Bunları gətirir, tüvənci verdirir, dedirir, İslam xətərdədir, gedin komünistdən çırpışın, gətirir komünistdən çırpışdılar. Hər halda, amma gəlir ki, indi bu ağayı bizim rəis cümhuri muhtərəmi Şişçilasədən bir danışaq. İtfaqan bu həftədə bir ayrı bir mövzu ki, var idi. Və çox da əhəmiyyəti var idi. Həftənin əvvəlində... Qubətə üzr istəyirəm ki, mən çox danışdım. Açıqdım, çox faydalandım, çox sağ olun. Ağay rəisi, rəis cümhur dediğiniz kimi şişkilasa ki, çox calibdir. Ağay rəis cümhurunu fəqət rəis vəzir umuru xaricə hər yeri gedəndə ağay doktor rəisi məlifləri deyir. Ağay rəisini. Ayrı vəzirlərdən eşitməmişəm mən, fəqət Ağay Abdullahiyan nədən vəzirlər qaçıb gizlənib ağay düşdür çadıra sada sarıblar başlarını oturublar. Müsahibə mətbuatı qoymuşdu Lavrov ilə Moskovda Ağay Əmir Abdullahiyan orada da 2-3 dəfə ağay doktor rəisinin adını dedilər. Dedi ağay doktor rəisi filan Məhman. Yəni mən salavat çördü də həttən aiddir. Bəzə ehtimalı. Bəli, həftənin başında bu ağayı rəisi bir müsahibə mətbuat elədi. Və müsahibə mətbuatında da bir tədad xəbərini qar ki, seçilmişdilər, bəlli idilər bu xəbərini qarlar. Bəlli başlı xəbərquzarlardan seçilmiş xəbərini qarlardır. Çünki bilirsiniz, siz özünüzdə 200 xəbərini qarlıqdır. Xəbərini qar istəsə, çox bilər. Ay düşdür, biz dem mollası yox, biz zaten... Demdə pul para tapılmaz molla, bir qəşəh molla qoyarlar, bir səfat mollalar. Bilirsiniz ki, əgər xəbərini qar istəsə, ya böyük siyasətçini belə bir quşuya sıxışdıra bilər. Çünki xəbərini qarın bir işi budur ki, güncəl məsələləri bilir. Yəni, hər zaddan bir xəbəri var. Eləyə bilər ki, bir dənə siyasət mədarı bir quşuya sıxışdırsın. Mən bunun hərdən bu BBC-nin World Servisində, yəni İngiliz televizyonunun World Servisində görürəm. Ki, xəbərniqlar vardır ki, belə siyasətçini ələyanı yığışdırır siyasətçinin. Elə suallar edir. Hətta onun söhbətlərinin içindən bəzi şeylər seçir ki, adamın ələyanı neyliyir, bağlayır. Amma burada görsəndir ki, müsahibə mətbuatı da o seçilən xəbərini qalırlar. Ehtimalən sualların qabaqca Ağay Rəis Cümhur'a vermişdilər. Çünki bir çox xəbərini qar kağız üstündən sualını oxuyurdu. Bir teydat da ki, xob, zaten suallar qısaydı, bəlkə əzbərlənmişdilər. Amma Ağay Rəis Cümhur, Ağay Rəisi zaten... Mənfəz mükaliməsi kimi hərəsi bir dənə mükalimə götürdü. Hətta Ağay Rəis də bildiyi tərənələri oxurdu. Zaten bəzən sualları heç əhəmiyyət vermirdi ki, sual nədir? O öz bildiyini oxurdu. Hətta o bəzi mallalar mənbələ çıxar, istər məsələn elmi danışsın, bir elmi şeylər danışır, baxar görər ki, orada aşağıda oturanlar yuxu tutur. O elə bunu deyir, qoru Səhra-i Kərbəlaya bıraxdı artıq yəni. Çünki baxır ki, başa düşmürlər deyim, qoy Səhra-i Kərbəlaya. Bu da zaten o idi. Söhbətlər, çünki sualları cevab verənmirdi, qoruz vırırdı Səhra-i Kərbəlaya. Fəqət bir-iki tanı da
müsbət şeyi var idi bu dəfə. Bu dəfə qabaqçılar qədər şey eləmirdi, qaf vermirdi mesələ. Yəni, çox kələmə xətası yox idi, az idi. Ehtimalın oturub indi ya aynanın qabağında və ya deyib... 2-3 aymış o bizdə kətdə şəbih çıxardırdılar, o şəbihlər gələrdi, təmrin elərdi. Bu da sizə o təmrin edir. Təmrin eləmişdi, amma fəqət bir də ki, bunun böyük zadı bu idi ki, yalanları doğru kimi deyirdi. Yəni, yalan deyən insan bəzi olmasa bir yerlərə qızarar. Heç olmasa qulaqları qızarar, heç olmasa bəzi bir gözləri zad olar. Bu elə yalanları... Bilirsən, ay düşdün, niyə de o yalanı deyir, heç qızarmır da. Çünki huş eləmir ki, axı, nə mənə danışır. Huş eləsə, həqiqətən, bir adam ki, o proqramı huş eləsə, türət, mən nə danışıram axı? Məsələn, bir-iki yerdə elə iştibahlar elədi ki, iştibah eləmədi, zaten istedim millət aldı. Yazıb vermişdilər də. Bəli, hətta axı, bir həftə ondan qabaq, Mərkəz Amari Keşfər İranın iqtisadi vəziyyəti yazmışdı. Yazmışdı ki, təvərrüm 52 dərsətdir, təvərrüm mübəsə nöqtə bə nöqtə. Geçən ilə bu tirayının, geçən tirayınə, bu il tirayının bir il içərisində qədim biz təvərrümü ilin başından ilin sonuna qədər hesablardılar. Məsələn, əvvəli fərvərdinin 31 isvəndə qədər bir il. Amma indi də, belə deyir, indi nöqtə bir nöqtədir. Yəni, geçən ilin bu ayına, bu ilin bu ayını hesablayırlar. Deyirlər, bu il içərisində təvərrüm nə qədər olur. Yəni, 52 kuma neçəni Mərkəz Amari Keşfər vermişdi. Amma bunun içərisində belə deyir ki, hamısı eyni idi. Məsələn, məvad qəzayının təvərrümdə payı çox yuxarı idi. Yəni, o qədər yuxarı idi ki, bilirsiniz, məvad-ı qəzayı, məsələn, yağ olsun, düyü olsun, yumurta olsun, bunun içində toğuq olsun, bunlar elə bir şeylərdir ki, millət yeməlidir. Yəni, bunu, yəni yoxsullar bunlara pənah gətirər. Ay, hələ bunu ehtimalən bu, ya oxumamışdı və ya apayrı dedi. Dedi, biz şeyi kontrol eləmişik, təvərrüm 36%-ya inib. Dediyinə görə. Və biz o dəməniyə mesela ərzi zaddan ki geçdik, ərzi zadımız biz azaltdıq şeylərdən 12 dərsətdə oradan izafı oldu. Oldu məsələn 42 dərsət. Onu dedi, amma halbuki 52 dərsət Mərkəz Amari Keşfər demişdi. Ayrı şeylərdə bir yerdə də bir şey dedi Cənab Süleyman, çox həssas bir zadıdır. Dedi, 980 min şoğul icad eləmiş o bir ildə. Yine Mərkəz Amari Keşfər İran deyir ki, bir il içərisində 98 min iş yox olub. Yəni Mərkəz Amari deyir ki, ondan xəbər olmuyor, bə qaydışdır, sən Allah, narahat eləmə uşaq. Amma bu deyir, 980 min dana şoğul icad eləmiş o. Bu da ayrı. Bir de ondan sonra məsələyi, bilmirəm, saxtaman məsələsini dedi. Bir xəbərini qarşı soruşacaq, söz vermişdiniz ki, 1 milyon məskən qeyrəcəyiniz. Nə oldu bu? Heç külük də atılmayıb. Yox, dedi, biz bu işi görmüşük. Zəminəsi fərahəm eləmişük, yerlər hazırlanıb. Elə bu gün sabah başlayacaq bu məhman. Bunları söhbət elədi. Ondan sonra, söhbətindən sonra, təbiidir ki, suallar da dedim, bu zəminədə idi. Və indi özün almadı, deyir ki, gəlsin Məcbə Ümumiyyə Sazmanı Mirəli Muhtəyiddə New York'da danışacaq, görə orada nə deyəcək. Zatən mallar kimi çıxır mənbələ dediğin deyir. Fəqət ay, Əhməd İnəşad kimi bunu da Hali Yəznur sad eləyəcək. Bəli, yox, bunu bəlkə o qədər, bilmirəm, o bəllidir də, bu da nə deyəcək. Fəqət ay Süleymanı ondan sonra ay Xamenei çoxdandır ki belə məcami ümumiyyə zahir olmur. Heyəti dövlət getmişdi ağay Xamenei'nin yanına. Ağam buna. Bu həftə dövlət idi da bu həftə. Getmişdir onun yanına ay Xamenei çıxdı
himayet ederdi devlette. Hatta ruznamenin kadınlara da bir şey dedi. Dedi yazın bu devletin gördüğü hizmetleri. Yazın bunları tebliğ ediyorsun. Yazın ki bu devletin evet faaliyeti. Bir adam yok demişler. Diyor ki ağay reisi deyiz. Başıma dönüm narahat olun. Bəli, ben sonra da onu şeylendi. Fakat orada bir şey işaretlendi ki bu haftanın təklifi ruhşemlendi. Orada dedi ki elbette ağay reisi de qabaqçı demiş. Demiş ki bizim bir məsələmiz var bu müzakirat atomida. O da budur ki bizim pərvəndəmiz ajansı da gerek bağlanır. Ajansı da İran'ın pərvəndəsi bağlanır. Səbəb də budur ki, İran'ın 3 tane ayrı yerlərində uranyum tapılır. Ağayı Grossi, müdiri ajansı Beynəlmiləli Enerji Atomu da deyir, siz gerek bunu deyəsiniz ki, bu uranyum niyə o 3 mərkəzdə, bir Tovuzabaddin, Tehran'ın yaxınında, İki dairiyyede de var. Bunlar orada ne işleri vardı? Bu uranyum orada neydi? Siz bunu bize ispatlamalısınız, demelisiniz. Onlar da deyirler biz kuzarışımızı vermişiz. Onlar da deyirler kuzarış verdi. O kuzarış kafi değil. Bizi ikna edemir bu kuzarış. Ona göre bu Bercan meselesi de çıkmaza girip. Yani hem ağay reisi dedi bizim pervendemiz o ajansdan çıxmalıdır. Xameneyi de ona dilə gətirdi. Xameney de dedi ki, bizim pərvəndəmiz ajansdan çıxmalıdır. Bir, ikincisi, biz iqtisadımızı, siyasətimizi, hər şeyimizi bir məmləkətə bağlayanmərik. Yəni, mənzul Amerika bizim məsələmizsə, biz Amerika ilə şeyimizi, öz yolumuzu gidər, bizim dünya ilə də irtibatımız var. Ondan sonra Ağay Əmir Abdullahiyan da Moskova qaçdı. Moskova getdi, Moskovda Lavrov ilə danışdı və qeydəndən də sonra yavaş-yavaş göründü ki, elə bir ki, bu Bərcan məsələsi bir nəticəyə yetişmir. Bu da bazarda özünü göstərdi. Ay, yəni, bu ixtilaf nöqtəsi nədədir? İxtilaf nöqtəsi qabaqca azdır, indi getdikcə çoxalır. Dubara Ağay Xameneyi o rast azmayı dedi o sözü tekrarladı. Biri budur ki, o şirketler ki, İran'da sermaye kuzallığı edir. Eğer herhangi bir hadise sonucu İran'ı terk edip geçseler, karamet vermelidirler. Amerika karamet vermelidir. Amerika bunu taahhüt vermelidir. İkincisi budur ki, Amerika taahhüt vermelidir ki, Bercan'ı terk edemeyecek. Bəli. İkincisi budur ki, yap əhəmiyyətlisi budur ki, İranın pərvəndəsi ajansı da bağlanmalıdır. Dördüncü o pul şuyu. O şey, o hələ buna qarışdırmayıblar. FTF-də ağay düşdü. Onun sonun biri, ən mühüm münsərlərdən biri odur. Siz onu bir xatırın ki, şeydə, Avrupa bu şeyi tənzim edib de bu mesela ahir meseleni hem İran'a verdi hem Amerika'ya verdi. Joseph Borrell. Amerikanın isteklerinden biri de bu da ağaya düştü. Yok, Amerikanın isteklerinden belli de bütün dünyanın isteklerinden bu değil. Değilsen madem ki şeffafsızlığı edemezsin, Porsche'yi meselesin, FATF'i kabul edemezsin, zaten siz belli de ki iqtisadi faaliyetleriniz açık değil. Açık değil, belli değilsin neyin diyorsun. Kime himayet edin? Ağay cenneti buyurdular tüm ben. Onu tələffüz edilebilirim. Pernamede çıxardım. Ola bilər. Bu effektiv meselesi çok hassasdır məli. Çünkü meselenin içerisinde terörizmden himayet var. Pulu kaçakçılığı var. Ve pul kaçakçılığı dediğimde ki oynamalar var. Kimin hardan burada Suet'te böyle ağayı Süleyman'ı bugün gelip de banka istersiniz. 10 bin korundan bir korun çok versiniz. Baş soruşlar bu pullardan getirmiş. 10 bin korun ya neyse değer. Yani onlar yani 1000 dolar. Yani sen fikirden mi çok büyük bir pul? Soruşlar da bu pullardan getirmiş. Onun morlalardan örgensinler de. Onlar yani kalmış devlet budur da ay düştür.
Vurulma başarmır dövlətçilik. İçi de mollu getseler ora keşah onlara ölçeder için pulu ne kadar getirmek lazımdır. 92 bin milyar. Ay Süleyman, bakınız bu işte bizim başımıza bela olur. Bak 120 milyon boşkeler okyanuslarda dolanır. Müşteri peşinde. İran nefti. Yani bir müşteri gelir senden nefti ise, bir de sen müşterinin ayağını nefte kurarsan. Eğer sen müşterinin ayağını nefte kurarsan, o da biri de kaçak alır bunu. Yarı kıymet alır. Yani fikirleme ki pulun verir. Yani FATF'e girmemek, bancı muamillerin olmamışı İran milletine ayda bile ne kadar zarar verir. Yani bu İran, o değil İran'dan kaçıp pul kaçışı da var. 17-18 milyar dolar İran'dan her dilde pul kaçır eşiğe. Bunu da yolların tapıp da kaçır. Yani ben sana istedim diyeyim ki bu FATF'e girmemek hele Avrupa bir hatırın ki buna imtiyaz versin İran'a. Biliyorsunuz ki karar oldu neçe merhalede bu Bercam icra olunsun. Birinci merhalede budur ki İran o dutapiyet dedikleri yani İranlı Amerikalılar ki var İran'da tutulublar. Onları serbest bıraksın. Amerika'da birinci ayakta 7 milyar İran'ın Kore'de bloke olmuş pulunu azadılar. İkinci merhalede bir kadem daha kabağa gelir. Üçüncü merhalede bir kadem kabağa gelir. 165 gün içerisinde İran gerek kuzarışın veya o üç tane yerde ki uranyum takılıp. Ondan sonra ikisi de otura yani Bercam'ın içine girer. Hem Amerika hem İran. Ama bu arada da İran'ın mesela kanisazi dediğimiz o uranyum meselesini Nova meselesinin şeyini 5 dersedin altında yani 4 dersed yani kabağa para bile. İndi 60 dersed kabağa para. Yani biliyorsunuz ki bundan faydalanınlar da var ayı Süleyman'a. Faydalananlar var. Buna İran'ın özünde deyirler Kasıban-ı Bercam. Kasıban-ı Tehrim. Kasıban-ı Tehrim deyip geçmiyor. Ahmet Necat'ın bir sözü var. Beraderan-ı Kaçakçı 25 milyar dolar mal kaçak edirler. Yani eskilileri var özlerine has. Bu eskililerden mal gelir gelir. Yani 3-4 tane ne bileyim kulberi Kürdistan'da vururlar. Bu indi ikisi vururlar. İki tane cevan uşaq. Biri ne bileyim suhtver sistem Bərbüçistan'da vururlar, öldürürler. Tek olan bunlar 25 milyon dolar kaçak eləmirlər. Kaçak eskililerden olur. Ki Ağayı Əhməd Necadın dediğine göre Sipahın əliyle olur. Yani mənzubların hamısı kimi gəlir sizin o FATF dediğiniz ona. FATF imzalanmadığı sürece şeffafiyet olmayacak İran ekonomisinde. Şeffafiyet olmadığı sürece de İran ekonomisi kalkınmayacak. Bir anda bir şey diyeyim Fıtrat'ta. Bak bunu ben demiyorum. Siz demiyorsunuz ki. Ben sen de çok diyenler ki bunlar eşikte oturuplar. Okup rejimine meseleleri var. Seyid-i Leyla şimdiki bu rejimin iktisatçılarından biridir. Müşavir iktisadi ağayı ruhaniydi. Bütün devletlerde bu müşavir iktisadiydi. Seyidi Leylas. Ruzami'ne gardi müşavir iktisadi de ustad danışgahdı. Bu geçende bir söhbeti var. Bir 40 yıl içerisinde üst üste bir derse doş iktisadi olup camel. İlde bir derse. Yani 85 milyonun yaşadığı bu ülkede felaketti bu. Yani bir dersen. Yani iktisat olsun kabağa gitmek dalı gelir. Senin Roşte cemiyatın bir dersetten çoktur. Hele bu incine size bir tane bir şey diyeyim. Merhumun rifahı da aradan gelir. Ben de düşer aşağı. Rifah nece düşer aşağı? Bu in. Mesela ettehadiyeye morgdara. Birisi şu tavuk. Saklayanlar. Yoksulların aşağı kuraydı da tavuk.
Kırmızı kesilip Elbette kırmızı. təzə yox. Təzə yox. Elə təzə o da ətdən elə bərabər gedir. Bəllidir. Hələ bu mesela İttihadiyyə Morqdaranın rəisi elanı deyib ki, iki ay içərisində 20 dərsə öncə satışımız aşağı gəldi. İndi də yarıya inibdi satışımız. Müştəri yoxdur. Heç kəsin qudreti xəridi yoxdur. Toğuğa. Bilirsiniz ki, toğuğun sümüyü də satılır. Toğuğun ayaqları satılır. Toğuğun boynu satılır. Bax, vəziyyət belədir. Millət fəqirləşib, yoxsullaşıb. Qırmızı ət zaten alışı yox olub. Qırmızı ət deyə artıq yox. 250-300 min tümənli kilosu. Kim ala bilər ki onu? Yəni, İranda dediğiniz o rifah məsələsi deyir, siz buyursunuz, iqtisadla bağlıdır. Rifah məsələsi o qədər aşağı inib ki, biz ona şahısı fəlakət deyirik. Şahısı fəlakət mənası budur ki, təbərrüm bir ezafı mizanı bir qarif. Yəni minhe ilə məsələləri ölçürük. Minhaya 2, minhaya 3, minhaya 20, minhaya 50. Bəli, yəni bu qədər rifah millətdən uzaqlaşıb, rifah düşüb və belə bir vəziyyətdə ağay rəisi ayrı bir rəqəmlər verir. Ağay Xameneyi bir elan edir. Deyin bu dövlətin nəqə köməkli elədiyini, bu devlet nəqə təlaş elədiyini. 31 dən ustana bu dövlət, rəisi dövlət gedib gəlib. Nə olub ki, 31 ustan deyil də, 350 ustana gelip gelsin. Ne fark eder? Neyi değiştiler? Bu adamın geliş gelişi. Yani gelip ki neyin etsin? Gelip ki neyin etsin? Bir tane felakette, bir sel felaketinde bu kadar insan yok olur. Biz selin kabağını bile tutanmırlar bunlar. Yani ne olacak ki o ustana gelip gelmesi? Ona göre bu rejim bu hafta içerisinde daha da çok sıkıştı. Bu hafta bir de bir mesele ortaya geldi ki ayı Muştaba Xameneyinin ehtimalen Xameneyinin yerine geçmez. Muhtemeldir. Kudret, kudrette seven insanlar için şirindir. Taraf kudreti elde saklamak için her işe başvurur. O adamlar ki bu rejimden müntefidirler. Bu rejimden faydalanırlar. Hem iktisadi faydalanırlar, hem içtimai faydalanırlar, hem siyasi faydalanırlar, hem ramzi faydalanırlar. Onlar səlah görsələr. Öz bunlar o Qacarın o zadındandır da. Nə mənə deyir? Nədir? O badımcan soyanlarından. Bəli. Bunlar hamısı əgər bu imkanları əldə saxlamaq üçün görsələr ki, bu imkan əldən gedir. Təbii ki, ay Muştaba Xameneyə də eyvallah deyərlər. Ay Muştaba Xameneyə də ləbbeyk deyərlər. Ay Muştaba Xameneyə də bu onları rəhbər qəbul edərlər. Amma millet de bunu kabul eder. Eləməz o ayrı məsələ. Milletin üstündə. Ay düşdür. Ondan sonra fikirləşirsiniz İranda bir həvadisi baş verə. Valla İranda həvadisi mən deyil. İranda hamı bunu görür. Hər gün elə həvadisin içində. Hər gün həvadisə de zaten zatlar bazı şəxslər xiyabanlardadırlar. Kariyerlər xiyabandadırlar. Hamı küçədədir. Hamı kişidirdi, bunlar da öldürmekten, vurmaktan, dövmekten erkek millet, sinemaçiler tuturlar apaldı, saldı zindana. Günden güne gittikçe de yavaş yavaş hani daha böyle çetinleştirirler. Memleketi İslami ile mal için indi danışkaları başlayıblar ki tefkiki cinsiyet eylesinler. Yani kızlara bir danışka koysunlar, oğlanlara bir ayrı danışka. Yani bu biliyorsunuz 40 neçeldi bu arzusuydu bu rejimin. İndi avayı reisinin elinde sizinle tepkiki cinsiyet eləsinler danışkanları. Bir reis bir danışkan da deyib ki tepkiki cinsiyeti görsədib ki o yerlerde tepkiki cinsiyeti var. Danışçının muğiyyeti elmi cihetten yaxşı olur. Bunu bilmem bu hardan bu amarı çıxardım. Bu Avrupa'da illerdir ki hamısı oğlan kız bir yerde okuyanlar. Bütün de elmler bu Avrupa'da, Amerika'da ortaya çıkır. Bunlar hardan bu şeyi çıkardı bu amare
Bu yüzden mesela diğer biliyorsunuz Cumhur İslamı ayakta kalma için her şeye başvurur. Erzerim daha düştü. Bu hurafat bunların çöreğidir. Çöreğidir ben Deyran. Deyran çöreğidir. Deyran çöreğidir. Bu hurafat yok olsa bu tabii ki bunlar özleri de yok olur. Bunlar onu ayakta tutmakları için, özlerini ayakta tutmak için, hükümette saklamak için ellerinden gelen her şeyi eleyecekler. Hümeyni'nin de vesiyetidir. Hepsi nizam, ucubi vacibat. Bunu hemşe diyerdi. Hepsi nizam, ucubi vacibat. Yani ne olursa olsun bu rejimi ayakta tutmanız. Ve ona göre ki, o adamlar ki çok bu günler merak edirler, yani çok zannedirler ki Ay Muştaba Hameneyi'nin yerine oturabilir. Acaba cemiyet cami kabul eder yelemez. Bu o şeylere bağlı. Yok ayrı bir mübahisedir. Millet ayağa kalkar kalkmaz, o da ayrı bir meseledir. Erteliyorum. Ki Ağayı Ruhani defalarca dedi ki bizim aslında 59'umuz da var. Bizim aslında 59'da referandum var. Bu aslında niye işletmiyorum? İran'da rejimde 40 neçeydi. İmam zaman zatıdır. Ölçesidir. İmam zaman onlara təsmin tutmalıdır. Ne kanun əsas? Mütəssifanım. Ona göre ayında da ne olabilir? Eğer dediğim gibi, yine tekrar edelim. Eğer onlar için de zinaf edilir. Onlar için kazanıblar. Onlar için muğiyyatları var. Hem muğiyyat iqtisadi, hem muğiyyat ictimai, hem muğiyyat nizami. Onlar eğer isteseler, onlar səlah görseler ki öz muğiyyatları mütəzəlsiz olmasın. Hem Muştaba Xamenei'ye ləbbek deyirlər. Hem her kəs ki onların imkanatını, onların muğiyyatını təsbit edersen, onlara Ay, düştür. Bir iddia deyir ki, ehtimalim Ərtiş, ondan sonra Sipah kudeta eliyor. Ama siz necə düşünürsünüz? Bu vəziyyətdən ki, bu ixtinaq, 50 dənə müvazi ittilaat koyubdular. Onların baskılarının təsirində necə kudeta ola bilər? Zaten bu neçə dənə ittilaatçı dedi, neçə dənə müvazi şeyler deyilir. 18 dənə ittilaat müvazi varmış. Zaten buna göre bunlar ittilaat müvazi koyublar ki, birbirinin gözü olsunlar. Birbirine dikkat edilir, birbirine nezaret altında alsınlar. Zann eləmirəm, bunun bilaxara Ərtiş, yani milletin Ərtişi deyil. Sepah milletin sepahı deyil. Sepahın 150 minden azadı var. Kadri var. Bu 150 min, Ərtiş'in 450 mindanı var. Ama Ərtiş ayrı, Sipah ayrı. İkisinin əsasnaməsi ayrıdır. Əsasnaməsi Sipah budur ki, Sipahı, İnqilab-ı İslami İran. Yani birinci əsasnaməsinin birinci maddəsi budur ki, bu Sipah qurulub ki, İnqilabı qorusun. O Sipah qurulmayıb ki, mərzilərdən mərziləri dif eləsin. Mərzləri qorusun. Amma Ərtəşin əsasnaməsi budur ki, Ərtəşin işi mərzləri qorumaqdır. Sınırları qorumaqdır. Amma Sipahın işi apayrıdır. Ona görə Sipah hər gün, hər bir təzahürata zatda Sipah meydana gelir və milləti şülük etməyə başlayır. Acaba bunlar belə bir kudutan məsələsi ola bilər mi, olmaz mı? Bunu ayından inşallah pişkinləməsi çox çətindir. Bəli, dediğim kimi, bunların mənfəət məsələsidir. Bax, Mesir'də intiqabat oldu. Muhammed Mursi, İxvanın Müslümin tərəfindən reis cumhur oldu. Amma onun kudretli bir ərtəşi var idi Mesir'in. İqtisadda da əli var idi, qolu var idi, en İran kimi. Muhammed Mursi'ni bir kudretinin əlçisi işdən saldı. Ki o da zaten Muhammed Mursi'ni zindana düşdü da zindanda öldü. Hələ bir 2-3 hafta bundan qabaq, Umran Xani Pakistan'da. Pakistan'ın biliyorsunuz Ərtişinde zaten gelenek vardı ki kudret edilirler testler. Ve umumən Ərtiş idare eder o memleket. Xam dedi ki geçende Umran Xan dedi məni Ərtiş işten attı. Məni Amerika ile Ərtiş işbirliğine geçti ve məni işten attı.
Ve ben yani menzur ki bazen İran'da değil, hadi İran'da kudretli bir erteş var. Erteş kudretli olmasa bile sipah var. Ama bu sipahın iktisatta kolu var. Onun menfaatine bağlıdır. Eğer menfaatini ayrı cüriye şeyde görse her iş görebilir. Ama erteşten siz ümidiniz çok olmasın. Çünkü erteş kontrol altındadır. Zaten Erteş'in de siyasette müdahalesi yoktu ama Sıbah'ın şeyi bu inanıyor Süleyman'ın bugün İran'ın 290 milletvekilinin hiç olmasa 200'ünden çoku sipahidir. Üst. Vezirlerin çoku sipahidir, seferlerin çoku sipahidir. Yani emelen Erteş yani sipah hükümettedir. Yani Üst. siz ağaya da bakmıyorsunuz. Ağay reisiye. Gerçi ağay reisi de zaten sipahiydi ama siz ona bakmayın diğerlerin hamısı zaten sipahtı. Sipah iş başındaydı. Bəli, Ama ona aid işte. Fəqət sadəcə 5 dəqiqə bizim vaxtımız vardı. teşekkür 5 ederim. dəqiqə buyurun. Siz, yani sizin sohbetiniz yani sualınız buydu ki sipah veya erteş vaziyeti karmaşık görürse iqdam eder mi elemez? Bunu dedim yani biraz yani mesela pişbin eleman yani ilerini görmek bir bu şeyde çetindi. Ama bazı insanlar buna inandılar ki eğer Sipah gelse, Erteş kudretlerse, Sipah kudretlerse veya Ağa etsin, millet aç deyir, karnı doymuyor. Ona göre o gelende, o vaziyet kabağa gelende, diyecek ki, koy içinden ölüm, bir defen, neçe tane aile başçısı, yani öldü, özünü öldürüptü. Amare hotkoşu özünü öldürmek, ne kadar cedifti yukarı. bu geçen bir 3 ay içerisinde 10 tane kariyer öldürdü. Kariyer, zahmetçi. Bazı Kariyerin ölmeyi yaxşıdır da buralar. işten atıplar. Bazıları fişari iktisadları var. Bazıları aile zadında yani kalıplar. Uşak bir şey istir. Arvat bir şey istir. Elə həmin dediyiniz sözdə ait düşdür. Kariyer özünü öldürməsin neynəsin? Vicdanının yanında rahat ola bilmir də. Ahır işi bu olup çıkıyor. Ben ölüm oturum. Yani mevzu bu. Bu har ama ele bir duygusal, ele bir besela, ele bir Niroi nizamı yoktu ki bu milletin derdini anlasın. Niroi nizamının hedefi budur ki bu rejimi korusun. Bu sistemi korusun çünkü ondan menfaat görürüz. Ama bu demek değil ki Sipah'ın bedenesi de bundan faydalanır. Müeyyence Sipah'ın bedenesi ayağa durar. Veya Erteş'in bedenesi. Ona... Yani elə cəmiyyətimizin cadı kimi, amma çalışırlar ki indi Niruhay intizaminin nəm izafə karına fövqəladə şoğlu ilə ondan sonra filanla vehmanla bunları təmin eləsinlər. Bənəhvi bilirlər bunların həyatı təhlükədədir. Yəni əgər o hərbi hissəsi Sipah və Niruhay intizami və Niruhay vəzarəti ittila bunlar hamısı bir şeye hizmet edin. O da Cumhuriyet İslam idi. Yani onun ayakta durması için. Ben Onun ayakta durması için, onun yıkılmaması için ve özlerinde bir, çünkü zaten bekarçılıktı, yoksulluktu, felaketti. Telefin o derinden gitse aç kalır. Aç kalsa onun için isteyir. Hiç olmasa bu yani az da olsa koy böyle geçinim ki benim kanıma demeyen bir zarar hilal gelmez. Ona göre o bedene de Ay Haşimi Rafsanyan'ın o hatıratında bir şey var. Onu da size diyeyim mi? O Haşimi Rafsanyan diyor ki bizim rejimi himayet edeyen 10 derset. 10 derset ama müsellah. 10 derset hakimdi. 10 derset. 10 dersetin içinde de bunlar hamısı. Üst. 10 derset kudret siyasileri var. 10 derset rent erdiler bunlar Yani yani. icra verim. Ramsiden faydalanırlar. Ve ıstısar her şey bunların elindedir. Esrar da bunların elindedir. Bu 10 derset. Bir 10 derset de bunlara muhalifti. Ki eğer gerekirse 20 saniyemiz var. bunlar da edebilirler.
bunlara muhalif dursunlar. Heştat dərsə xakisləridir. Heştat dərsə şəraitə bağlıdır. Onlar bəzi bu tərəfdən onlar. Amma o heştat dərsə meydana gəlmədiyi sürəcə o rejim ayaqda qalacaq. Çox sağ olun, ayət düşdür. İnşallah gələn görüşlərə qədər sizi Allaha tapşırırıq. Allah sizin canınızı sağ eləsin ki, nə yaxşı var ki, bu millətimizə bu məsələlərdən söhbət açıb və danışırsınız və bu mövzunu gündəmdə saxlayırsınız. Hər halda sizin bu zəhmətiniz, bu əməciniz qətən xalqımız tərəfindən dəyərlənəcək və cinayətkar hakimiyyəti Cumhuriyyə İslami də məmurları da öz cəzasını alacaq. Əziz hörmətli izləyənlər, bu günləri ayı düşdür. Yahya ilə bircə mən Əli Süleymani bu verilişlə sizin qonağınız olduq. Lütfən bizi izləyin. Sizi Allaha tapşırıram. Gələn görüşlərə qədər. Sağ olun.